وعلي بن الحسين ومحمد بن علي وجعفر وإمام الحسين علي ودائما الأئمة الهدى وحجة الله على قال رسول الله صلى الله عليه وآله وسلم إذا كانت ليلة للفطر ومن سمن الليلة الجوائز وعلى العالم حضر في خير صدق الله وصدق رسوله صلى الله عليه وسلم Allah'ın taat uzak, Allah'ın bereyize devamı, Allah'ın rahmet, bayramı, faziletini inşallah inayet edilsin. Azizler, İslam aleminde Allah Teala'nın bize inayet ettiği kişilerin en büyük bayramları var ki bunların ikisi de çok büyük Allah yanında ve Allah'ın bu bayramlar hakkında Peygamber Aleyhisselam'ın bize gelen hadisler ve rivayetler esasen yani müqəddəs bayramlardan biri Kurban Bayramı veya Oruçlu ayının sonuncu günü Allah yanında əzəmətli və dəyərli bayramlardan biridir. Bu bayramın haqqında bizim hədis və rivayətlərimizdə var. Peygamber Aleyhisselam'dan buyurur ki فَاِذَا كَانَتْ لَيْلَةَ الْفِطْرَةُ وَحِيَّةً Fitr özünə məxsus, Allah yanında özünə məxsus Allah yanında Eid Fitr, yəni Qurban Bayramı və Oruç Bayramı Allah yanında Allah'a məxsus olan bir günlərdən biridir. Buyurur ki, Allah Teala o insanlara ki ibadət edərlər bir ay Allah'ın əmrinə tabi olur və o qurban, oruclu gününün sonunda, bayram günündə Allah Teala olarak yəni hesabsız savab verir. Yəni Həzreti Peygamber Aleyhisselam buyurur ki, hesabsız savab verir. Yəni bu bayramın fəlsəfəsi haqqında belə buyururlar ki, bu bayram nədəndir? Əvvəla bu bayramın bu fəlsəfəsinə baxışdan əvvəl Həzreti Aleyhisselamın gözəl kəlamlarından buyurur ki, Fitr bənzər qiyamət gününə. Yəni qiyamət günündə də insanlar belə cəm olar, Allah Teala salih əməlləri olan insanlara mükafatlandırır. Yəni bu günləri İmam Məhəmməd Baqir Əleyhisselamın adından belə bir hədis rəvayət olunur ki, buyurur ki, bir gün bayram günüydü. İmam Əleyhisselam məscidə gəlirdi, yolda bir Savah adında bir nəfəri gördü. Dedi, niyə gedirsən məscidə? Niyə gedib Allah'tan haqqı yapmışsın? Dedi, sənə qurban olma Peyğəmbərim bunu. Mən kiməm ki, mənim Allah'ın boynunda haqqım. Dedi, xeyr, Allah vədə verir. Allah öz cəlalına, öz qüdrətinə and etsin. And ola izzət-i cəlalına. İmam Aleyhisselamın hədisi buyurur ki, Allah and etsin ki, hər kəs mənim əmrimə tabi olur. Bu bir ay mənə ibadət və itaət edir. Öz nəfsi, öz gözü, öz qulağın, əlin, yəni bütün nəfsin mənə tabi edir. Bütün o ki, mən ona nə halal qoymuşdum ki, o müddət ərzində ona özünə uzaqlaşdırdı və günahlardan uzaqlaşdı. Allah buyurur ki, mən o insanın mənim boynuna bir haqqı. Yəni bu bir ay müddətindəki etdiyi ibadətin müqabilində mənim boynuna haqqı. İmam buyurur ki, Allah vədə verir ki, gedcinə bu bayram günü Allah deyir ki, o bəndələr gələn və mən də onların haqqında ehsanat edirəm. Onun üçün də Peygamber Aleyhisselam'dan gözəl bir hədis var ki, فَاِذَا كَانَتْ لَيْلَةً فِطْرَ Fitr bayramının özünə məxsus gözəlliyi. Həzreti Peygamberin hədisidir ki, Fitr bayramının özünə məxsus, özünə xas olan bir gözəlliyi. Hər bir günün özünə bir gözəlliyi. Hər bir günün özünə aid bir aidiyyatı. Məsələn, Qurban bayramı, qurbanın da özünə belə deyək, qurban bayramı yox, qurbanın özünün də məxsus özünə bir adəti var. Oruçluq Ramazan ayında özünə görə adəti var.
başqa günlərin, başqa ayların, başqa Allah tərəfindən göndərilən, təyin olunan günlərin özlərinə məxsus olan bir əzəməti dəyəri. Və Peyğəmbər buyurur ki, bitir bayramında Allah yanında bitirir. Yəni bir dəyər var, insan yanında olur. Yəni bizim yanımızda hər hansı bir hadisiyə, hər hansı bir əzəmətli günə bizim bir münasibətimiz, bizim verdiyimiz dəyərimiz. Amma bir də var ki, Allah bu müqəddəs günə özü dəyər. Buyurur ki, فَإِذَا كَانَتْ لَيْلَةً لِلْقِيَةِ Bitir bayramını, yəni özünə məxsus bir xüsusiyyət. وَهِيَّ تَسَّمَى لَيْلَةَ الْجَوَائِدُ عَلَى اللّٰهِ الْعَالَمِينَ Azrafın bir qayrı hesab. Yəni Allah Taala bu müqəddəs gün hesabına sonsuz o bayramı qeyd edənlərə, o bayrama, yəni layiq olanlara sonsuz Allah Taala ehsanat edir. Sonsuz ehsanat edir. Yəni bunun dəyəri bundan ibarətdir ki, Allah Taala bu bayrama görə sonsuz ehsanat edir. Məsələn, oruç tutmaq 2 gündə haramdır. Məsələn, oruçluq bayramının günü bir də Qurban bayramının günü. Buyururlar ki, niyə görə bu günlər oruç tutmaq haramdır? Amma başqa gündə orucun fəziləti çox böyükdür. Yəni, hədis və rəvayətlərdə eşitirsiniz ki, bir insanın oruç tutması nə qədər əhəmiyyətlidir. Yəni, orucluqdan başqa bir gündür. Amma məxsusən oruç tutmaqlıq niyə görə bu bayram günlərində haramdır? Niyə görə bu bayram günlərində bu qəbul olunur? Allah deyir ki, mənim o bəndəm ki, bu günlər mənim qonağımdır, mən istəmirəm ki, o neyləsin? İstiraf çəksin. İstəmirəm. Və əzizlər, Ramazan ayının gəlişi də bir bayramdır. Məsələn, adətən bayramı başqa mənada qəbul edənlər də var. Məsələn, bir insan hansısa bir çətinlikdən qurtuluşu bayram edir. Hansısa bir çətinlikdən qurtuluşu bayram edir. Amma hədislərdə var ki, məsələn, alimlər var, müqəddəs insanlar var ki, Ramazan ayının qurtarmasından inşallah elə bizim də qəlbimizdə elə bir amillər var ki, Ramazan gününün qurtarması ilə heyfsilər. Eyvah, niyə qurtardı? Niyə qurtardı? Baxmayaraq ki, bu isti havalarda, baxmayaraq ki, bu çətinliklərə, baxmayaraq, amma onun bir şirinliyi, bir ləzzət var. Mən keçən hədislərdə nəzərimizə çatdırdığımda, məsəl üçün, insanlar hər hansı bir şeydən bir ləzzət alır. Məsələn, məxsusən bu Allahın verdiyi neymətlərdən də bir ləzzət var. Amma o oruç tutan insan, o iftar vaxtıdır ki, nə qədər susuz olsa da, nə qədər az olsa da, baxmayaraq ki, o susuzluğun da yatırdır, aclığın da təmin edir, amma onun o aldığı ləzzətini müqayisə eləmək mümkündür. Yəni, onu bir insan özü bilir ki, o aldığı ləzzət dünya malının, dünyada olan hər hansı bir şeyi verdiyi ləzzəti o verir. Yəni, o ləzzət ilahinin verdiyi ləzzətdir. Məsəl üçün, insan susuzlayır, su içir, ondan bir ləzzət alır. Acır, hansısa bir Allahın verdiyi neymətdən qidalanır, ondan da bir ləzzət alır. Amma oruç tutan insan o iftar vaxtı, o susuzluğu da, acılığı da aldığı ləzzət dünya neymətlərinin ləzzətidir. Niyə görə? Çünki Allah deyir, sən mənim qonağımsan. Mənim qonağım olduğuna görə də sənə elə bir ləzzət verəcək ki, o ləzzət dünya ləzzətlərindən müqayisə olmaz. Yəni, bunu bir dənə oruç tutanlar bunu bilir, dərk edir. Yəni, o hissləri onlar yaşayır. Allah deyir, mənim bəndəm, bu günlərim mənim qonağımdır və mənə də ibadət elədir, onun da bir bayramıdır. Mən istəmirəm ki, bəndən bu gün oruç, mən neymətlərimi yesin, halal olan neymətlərindən neyləsin, yesinlər. İndi məsələ budur ki, niyə görə biz bu günləri bunu bayram edirik? Yəni, bu günlər, əgər oruçluğun gəlişi bayramdırsa, niyə görə bunun qurtuluşu bayram? Əgər qurtuluş bayram ona görədir, məsələ, əstəğfurullah, Rəbbətullah ilə, yəni bundan bizim canımız tutardır. Xeyr, bizim bayramımız odur ki, baxın, hədislərdə buyururlar ki, Allah mütəal bir ay orucluqda şeytanın eləyər, dəstgir eləyər. Yəni, şeytanın əl qolu bağlanar. Niyə görə şeytanın əl qolu bağlanar?
Çün o Allaha ibadət edən, oruç tutan insanın hər baxışı, nəfəsi, yatmağı, hərəkəti Allah deyəndən olsa ibadətdir. Hə? Yəni adi vaxtda məsələn gedək yataq. Yəni bu ibadət deyil, oruç tutan insanın yatışığı da ibadətdir. Yəni Allah Teala oruç tutan insana o qədər dəyər verir. Allah ona o qədər qiymət verir ki, onun hər hansı bir, məsələn, Allah istəyən əməli nədir? İbadətdir. Şeytanın əli dəstgir olur. Yəni bizim bayramımız nəyə görədir bu günləri? Bayramımız ona görədir ki, ilahi, bugünkü günə qədər biz günah eləməmişik. Həzrəti Əli əleyhissalam buyurur ki, əslində müminin bayramı o gündür ki, o gün o insan günah eləmir. O gün ki, o insan günah eləməyib, o insanın nəyidir? Bayramıdır. Çox gözəl bir kəlamdır bu. Əli Qibləmkali buyurur, müminin bayramı o gündür ki, o gün mümin nə eləməyib? Günah eləməyib. Əgər bir gün ki, biz günah eləməmişik, o günü ki, elədiyimiz günahı bilirik, savab əməlində bilirik, günahı da bilirik. O gün ki, biz günah eləməmişik, o gün bizim bayramımızdır. Baxılaraq ki, məsələn, bayramlar var, amma ən gözəl bayramlardan da elə biri odur ki, mömin o günləri nə eləməyə? Günah eləməyə. Həzrəti Əli əleyhissalam buyurur ki, Eid-i Fitri bənzər qiyamət günüdür. Baxın, qiyamət günündə Allah bütün insanlar cəm olur. Gəlin, əməlinizin müqabilində mükafatın alır. Baxın, əməlinizin müqabilində mükafatın alır. Bu günləri Allah Teala bizi cəm eləyib bura, bizim mükafatımızı vermək. Mən hədis oxudum Peyğəmbər əleyhissalam. Buyurur ki, Eid Fitrinin özünə məxsus bir gün var. Allah bu gün ibadət eləyib, o Eid Fitrdə iştirak eləyib, ibadət eləyənlərin mükafatını Allah verir. Gəlmişik bura, Allahdan mükafat almalı. Necə ki, bəyəkləri İmam Muhammed Baqir əleyhissalamdan hədis dedi ki, dedi filanı, ged dinən Allahdan haqq uyar günün. Ağa, mənim Allahdan nə haqqım ola bilər? Dedi, sən ki, bu bir ay Allaha ibadət eləyibsən, Allah vədə verir ki, mənim bəndə bu bayram günü, o etdiyi ibadətin müqabilində mən ona hədiyyələr verəm, mən ona ehsanat verim ki, yine haqqı uyar günü. Yəni, bu günləri Allah vədə verir ki, biz haqqımızı alaq burada. Allah bizə bu bayramı, bu münasibətlə ki, biz bəndələr, yəni haqqımızı alaq. Həzrəti Əli əleyhissalam buyurur ki, qiyamət günündə də insanlar cəm olar, Allah o insanlara deyər, gəlin haqqınızı alaq. Baxın, salih əməl sahibi olan insanlar, yaxşı əməlin mükafatı alarlar. Amma o insanlar ki, əməlləri salih deyil, onlar nə olar? Naümid olar, onlar heyfsilənər, başlarına dökər. Bu günləri baxmayaraq ki, o isti günlərdə aclıqla, susuzluqla ki, sən o ibadəti elədin, yəni bu günləri sənin o aldığın mükafat sənə ləzzət verir. Amma qiyamət günü də o əməli salih olan insanlar alar, yaxşı əməlin müqabilində mükafatı alar, onlar da o ləzzət verər onlara, onlar da sevinər. Amma o insanlar ki, salih əməl sahibi olmadılar, onlar peşiman olar. Bax, bu bayram günündə də orucu tutmayan adamların bu bayramda ala bilmədiyi, sənin aldığı, onları ala bilmədiyinə görə onlar peşiman olur. Onlar mı? Qiyamət günü deyərlər, Allah bizi qaytar, görər axı. Görər qala bu insan nə gözəl əməl sahibi olur, nə gözəl mükafatlar alır. Deyər Allah bizi qaytar, biz də gedək, təzədən bizə ömür verginən, sənə hər ləhzə, hər an ibadət edir. Allah deyər, yox, niyə? Çünki gəlmişdin, sənə xəbər verildi, 124 gün Peyğəmbər göndərildi, alim göndərildi, sənə xəbər verildi, Qur'an kitab göndərildi, amma sən dərk eləmədin. Bir daha səndən buradan dönüş yoxdur, qayıdış yoxdur. Allah sənə hər cür dərk eləmək üçün şərait yaratdı. Amma çox təəssüflər olsun ki, sən özü şeytanın girdabına verdin və qulaqların, gözlərin nə oldu? Kar və kör oldu. Dərk eləmədin, bilmədin. Sənə mən hər sahədə göstəriş verdim. Yəni o insanlar nə vaxt aylar? O vaxt aylar ki, görərlər, heyhat. Yəni bu insanların əməllərinin müqabilində verilən mükafat nə gözəl
kaş mən də belə olaydım. Amma deyir o sonraki peşmançılığın heç bir faydası yoxdur. Həzrət Əli Əleyhisselam buyurur ki, Eid-i Fitri bənzər qiyamətə. Yəni qiyamət günü necə? Bu gün deyilən ki, bax ki, bu günləri oruç tutanlar Allah yanında onların mükafatı verirlər. Amma o oruç tutmayan adamlar peşman olarlar, eyfsilənənlər, ey kaş, gərək mən də tuturdum. Ey kaş, mən də gərək tuturdum. Yəni Allah Teala onların da, o necə deyərlər, o ibadətlərin Allah onlara da inayət eləsin, nəsib eləsin. Allah verirəm izzəti və cəlalı xatirinə Allah bizim bu ibadətimizi, Allah bizim bu dualarımızı qəbul eləsin. Peyğəmbər, ali Peyğəmbər hörmətinə etdiyimiz cəmi ibadətlərimizi qəbul eləsin. Bizi xalis bəndələrdən qərar versin inşallah. Allah bizə nəfsimizə hakim olmağı qüdrətini versin. Bizim qəlblərimizi Qur'an ayələri ilə Peyğəmbər və Əhl-i-Beyt Peyğəmbər Əleyhisselamın dəyərli, qiymətli kəlamları ilə işıqlandırsın. Allah bizə kamillik əta eləsin. Yerimizə, obamıza Allah Teala əmin-amanlıq inayət edir. Allah'ın izzət-i cəlalı xatirinə Allah Teala bizim bu orucluqda elədiyimiz ibadətləri böyük alimlərdən biri buyurur ki, deyir, ibadətlərin ən gözəllərindən də biri budur. Savabın qazanmaqda bir növ çətin olsa da, bundan da çətin bir dənə də şey var ki, o qazandığın o savabı saxlayasan. Yəni, Allah bizə and verdi izzəti və cəlalı xatirinə. Allah bizə agahlıq versin. Allah bizə gözəl iman əta eləsin inşallah. Allah bizə Peyğəmbər hörmətinə qüdrət versin ki, biz bu ay orucluqda qazandığımız o savabı gələn ilin orucluğuna inşallah çatdıra bilək. Yəni, o qazandığımız orucluğu o orucluğun arasında Allah ömür inayət eləsin, bərəkətli ömür inayət eləsin ki, o qazandığımızı başqa bir yaxşı olmayan yerlərdə biz sərf eləyik. Allah bizə nəsib inayət eləsin, o qazandığımız əməlləri gələn il orucluğuna çatdıra bilək. İzzətinə, cəlalına. Məşəd fatə verməmiş, mənim bir də niyyətim var, bizi qübliyə tutarsan, biz də anı deyərik. Olur. And verək Allahın öz qüdrətinə, əzəmətinə, Allah mütəal biz cəmiyyət, ibadət və itaətlərin qəbul eləsin. Allah'ım bu əzəmətli gündə, bu müqəddəs gündə, bu günün özünün böyük bir əməllərindən də biri oldu ki, yəni Allah sənin qapıva gəlmişlər. Allah sənin günahkar bəndin, üst tuturur sənə. 124 Peyğəmbər 12 imamları sənə şəfi gətirir. Amin. Allah hər birimizin bir mərizi var. Cəmi mərizlərimizə şəfa inayət. İlahi. Müşkül olanların Allah müşkülün özünə asan verir. And verdi izzəti cəlalı xatirinə. Gizlin qəlbləri bilən sənsən, Xudadan yox. Hər bir insanın gizlin qəlbi var. Eləyinin də bir arzusu, niyyəti var. Sənə agahdır. Bu əziz gündə and verdi izzət-i cəlalı var. Dualarımızı qəbul elə. O ki, qəlbimizdə olan gizlin niyyətlərimiz var. Allah, əgər onlar bizim xeyrimizədirsə, əgər onların olması bizim imanımızın artmasına xeyirdirsə, əgər onların olması bizim sənə bəndəçiliyimizin gözəl olmağına ibarətdirsə, onları bizə əta edir. Əgər onlar ki, bizə əta olandan sonra sənin haqq yolundan azacıyıq, Allah onu bizə inayət eləmir. Allah bizə bərəkətli ömür inayət eləginən, sənə xalis bəndələrdən olan. Allah bizə elm inayət eləginən, sənin vəhdaniyyəti, yeganəli, haqqı insanlara çatdır. Allah izzət-i cəlalın xatirinə. Allah o qəribdə olanları hifz eləginən. Allah hər birimizin bir müşkili var sənə agah. Özün inayət eləginən. Allah bazılar təşrif getirirlər. Allah, xanım Fatimi Zəhra hörmət, nə arzuları, mətləbləri var sənə agahdır. Arzu və mətləblərinə qovuşmaqda köməkdir. Xudaya, bu
insanlar ki Vallahi bizden mürüsülü dua et, evlat duası edin. o günler insanlar ki bizden burada ibadet ve itaat ediyorlar. Onlar ki dünyalarını değişirler. An verir əzəmət ve dərgahı. Allah onları qərib rəhmət edir. Onları şad edir. An verir izzət-i cəlalı xatirdən. Elimiz, obamız zəhmət çəkir. Allah bu məscidi tikirlər. An verir izzət-i cəlalı. Onların maliyyələrinə bərəkət ilan. Xudaya cəmi qəribdə olanlarımızı özün yüksəlir. Həqqü Muhammed ol, Muhammed ölmət. O insanlar ki vətəndən, torpaqdan uzaqdırlar. Yaxınlarından uzaqdırlar. An verir izzət cəlalı xatirə. Həmişə onları xoş səlaları gəlsin. Məlasından yüksəlir. Ümur müsəlmanlar ki bu günləri təcavüzə mənuzdur. O yerləri ki zalimlər tərəfindən işğal olunur. Öz torpaqlarımız ki, Qarabağ torpağımız zalimdən işğal edir. And verir izzət cəlalı xatirə. Ölkəmizin bütövlüyü, torpağımızın bütövlüyünə bizə inayət edir. Torpağımıza, dövlətimizə, dinimizə, o zalim və əllər uzanır. Allah onları məğlub edir. Fələstində, Suriyədə və başqa yerlərdəki o müsəlmanlara, əli dostlarına, əli adların dillərinə gətirən insanlara təcavüz olur. Allah o körpələr, o qocalar, qadınlar ki, o zalimlərin əlində dəstəgirdir. And verir öz həqqıva, and verir öz birliyə, and verir Həzrəti Resul-i Əkrəmin ölməsinə. Allah onlara nicat verirən o zalimlər. O zalimlər ki, o müsəlmanlara, o körpələrə, o yaşlı, cavan, qoca, qadınlara rəhm eləmirlər. Allah and verir izzət cəlalı xatirinə. Onlar məhv məbud edir. Allah and verir öz Allahlı xatirinə. Müsəlmanları zalim əlində dəstəgir eləmir. Rabbi həqqü Muhammed ol, Muhammed ol. Allah bu cəmə, bu elə, o biyə bərəkətli ömür inayət elə ginə. Bu mübarək əmri və bu mübarək ibadətindən məşğuluna inayət elə. Dualarımız çoxdur. Bizi bizdən yaxşı tanıyan sənsən. Allahumma kayfə artıq və antə antə ilahə. Mən səni necə çağırım ki, bir halda ki, sən sənsən. İlahi, kayfə artıq, rəcai milkə və antə minə. Allah, mən necə ümid əlimi səndən üzüm ki, bir halda ki, mən mənəm. Ey Musaya nicat verən Allah. Ey İbrahimə oddan nicat verən. Bizi də bu dünya zalimlərinin odundan, cəmi müsəlmanlarla bahəm bizə nicat verir. Allah, and verir izzət-i cəlalı xatır. Allah, öhdəsindən gələ bilmədiyimiz ibadət, imtihanlarla bizi imtihan edir. İmam Zaman əleyhissalamın dostlarından bizi qərar verir. Onun intizarında olanlar, onun intizarın gözləyənlərdən bizi qərar verir. Allah, and verir izzət-i cəlalı xatır. Hər birinin tək-tək qəlbində arzusu var. Səni and verir izzət-i cəlalı xatır. Dualarımızı qəbul edir. Dualarımızı qəbul edir. Bizlərimizə şəfa ilə. Müşkillərimizi özün zindanda olanlarımızı Allah tezliklə azadlıq nasib edir. Qəribdə olanlarımızı Allah özün hifz edir. Ya Allah, Ya Allah, Ya Allah, Ya Allah, Ya Allah, Ya avvalil avvalin və ya ahirəl ahirin və ya zəlqüqatil mətin və ya rəhiməl məsakin və ya ərhəməl rahim. Amin. Allah qəbul edesin. İmam Zaman əleyhissalam bir duasını. Bismillahirrahmanirrahim. Allahümme salli aleyna ve seyyidina Hasan. Salamun aleyhim. Ve
يا مطالب السلام عليك يا فاطمة بنت رسول الله السلام عليك يا سر المصطفى عليه السلام السلام عليك يا حسين الشهيد السلام عليك يا زمن الأنبياء والشهداء السلام عليك يا قريب السلام عليك يا اللهم صل على محمد السلام عليك يا شريك القرآن السلام عليك يا حجة الرحمن السلام عليك يا صاحب الزمان وبحق جميع الأنبياء والشهداء والصديقين وبحق الفاتحة